українці, українки і всі наші друзі та союзники. Визначальний крок, підписуючи заявку України на вступ у пришвидшеному порядку. Prezident Vladimir Zelenski Ukraynanın sürətləndirilmiş qaydada NATO-ya üzvlüyü ilə bağlı ərizə imzalayıb. Bu barədə Ukrayna Prezidenti Təhlükəsizlik Şurasının təcili iclasından sonra video müraciətdə bildirilib. Onun sözlərinə görə Ukrayna faktiki olaraq NATO alyansının bir hissəsidir. Bugün Ukrayna bunu de jure etmək üçün müraciət edir. Biz Ukraynanın NATO-ya sürətləndirilmiş üzvlüyü ilə bağlı ərizəni imzalamaqla qətiyyətli addımımızı atırıq deyə Zelenski əlavə edib. Сьогодні ж Рада національної безпеки і оборони України ухвалила.